Müdafiə Nazirliyi vətən müharibəsində şəhid olmuş hərbi qulluqçuların siyahısını açıqlayıb. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin vətən müharibəsində şəhid olmuş hərbi qulluqçularından dekabrın 21-nə dək dəfn edilən 2802 nəfərin foto şəkilləri, adları, soyadları, hərbi rütbəsi və doğum tarixi haqqında yenilənmiş məlumat təqdim olunur. Qeyd edək ki, hazırda itkin düşmüş hesab olunan 40-a yaxın hərbi qulluqçunun tapılması və şəxsiyyəti müəyyən olunmayan 60-dan artıq şəxsin identifikasiyası üzrə işlər davam etdirilir. Ölkə ictimaiyyətinə bu barədə mütəmadi əsasda məlumat veriləcək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik.